Siz beni bugün azad edin məşqdən. Fərman çıxdı, prezident mükafatına layiq görüldü. Xəbər verdiyimiz kimi Prezident İlham Əliyevin sərəncamı ilə bir sıra incəsənət xadimlərinə Azərbaycan Respublikası Prezidentinin mükafatları verilib. Prezident mükafatı alan şəxslərdən biri də Dövlət Kukla Teatrının aktyoru Aslan Fətullayevdir. 69 yaşlı əməkdar mədəniyyət işçisinin Prezident mükafatı alması xəbərinə reaksiyası maraqla qarşılanıb. Məni bugün məşqdən azad edin. Fərman çıxdı. Prezident mükafatına layiq görülmüşəm deyə o, Bakı Balacalar Teatrının kollektivi ilə sevincini bölüşüb. Dünən həbs edilən SOCAR-ın sabiq vitse-prezidenti Mikayıl İsmayılovun oğlu Orxan İsmayılzadənin qızının anası Fidan Abbasova bugün sərbəst buraxılıb. Bakı Apellyasiya Məhkəməsi belə qərar çıxarıb. Yuxarı instansiya şikayəti dərhal icraata götürüb və həbs qərarının əsassız olduğunu elan edib. Hakim Fidanın atası tərəfindən qəbul edilməyən azyaşlı övladının olmasını da nəzərə alaraq həbsdən imtina edilməsini qanuna uyğun sayıb. Nəticədə Fidan Abbasova dərhal həbsdən azad olunub. Bərdə rayonunda yerləşən 2 mağazada quraşdırılan və kassalarında ümumilikdə 40 min manat pul olan ödəmə terminalları naməlum şəxslər tərəfindən oğurlanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə qeyd edilən əməlləri törətməkdə şübhəli bilinən Elşad Əlizadə və Ayxan Quliyev saxlanılıblar. Onların terminallardan birini oğurlama anı təhlükəsizlik kameraları vasitəsilə də qeydə alınıb. Faktla bağlı cinayət işi başlanılıb, adı çəkilən şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Şəkidə uşaq bağçasının həyətində meyit tapılıb. Hadisə şəhərin Bağbanlar küçəsində qeydə alınıb. 46 yaşlı Rövşən Əlövsət oğlu Cəlilovun meyidi işlədiyi uşaq bağçasının həyətində aşkarlanıb. Onun hansı səbəbdən öldüyü bilinmir. Araşdırma aparılır. Tərtər rayonunda gənc oğlan tənəffüs çatışmazlığından vəfat edib. Hadisə mayın 7-si saat 16 radələrində Tərtər şəhərinin ərazisində yerləşən bağda baş verib. Orada işləyən Yevlax rayon sakini 2001-ci il təvəllüdlü Dünyamin Ayazoğlu Hümbətov asma bronxit xəstəliyindən dünyasını dəyişib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Zaqatalada 39 yaşlı kişi ov tüfəngi ilə vurulub. Bugün saat 01:30 radələrində Zaqatala rayon sakini 39 yaşlı İsa Balayev Yuxarı Tala kəndi ərazisində yerləşən restorandan çıxarkən ov tüfəngindən açılan atəş nəticəsində xəsarət alıb. O xəstəxanaya yerləşdirilib. Oxazının məlumatına görə İsa Balayev rayon ərazisində sahibkar kimi tanınıb. O Zaqatalada restoran sahibi olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, polis əməkdaşları tərəfindən əməli törədən şəxsin saxlanılması istiqamətində zəruri tədbirlər görülür. Bakı şəhər Nizami rayonunda yerləşən Xarı Bülbül restoranında iş yoldaşını döyən ofisiantın məhkəməsi keçirilib. Məhkəmə 2006-cı il təvəllüdlü Kamran Həsənovu Cinayət Məcəlləsinin 128-ci qəsdən sağlamlığa yüngül zərər vurma maddəsi ilə təqsirli bilib. Məlum olub ki, hadisənin baş verdiyi gün 20 yaşlı Kamran onunla birgə ofisiant işləyən Rıza ilə dalaşıb. Kamran Rızaya yaxınlaşaraq nə üçün arxasıca dəli sözünü işlətməsinə və ona baxıb gülümsəməsinə irad bildirib. Bundan sonra hər iki şəxs restoranın zirzəmisinə gedərək mübahisəni davam etdiriblər. Nəticədə Kamran Rızanın sifətinə zərbələr endirərək ona xəsarətlər yetirib. Məhkəmənin hökmü ilə ofisiant yoldaşını döyən gəncə 1100 manat cərimə cəzası verilib.